Salam hanımınızı salamlayıram. Sizin de Könül Məmmədovadır. Bugün mən sizə 11 nömrəli kataloğumuzun mühteşem aksiyası haqqında məlumat vermək istəyirəm. Aksiyalarımız nədən ibarətdir? Deməli, kataloğumuz 20 iyuldan 9 avqusta qədər qüvvədədir. Bu dövr ərzində qeydiyyata düşən bütün məsləhətçilər dərhal 20% indirim qazanır kampaniyada və əgər kataloğumuzda 51 manat kataloq qiyməti sifariş yerləşdirsələr, dərhal 20% indirim olduğu üçün cəmi 42 manat pul ödəyəcəklər və bu hədiyə dəstini qazanacaqlar və bu hədiyə dəstini növbəti kataloqda sifariş yerləşdirən zaman hədiyə dəstini cəmi 3 qəpiyə alacaqlar. Hədiyə dəstimizə daxildir. Asil seriyasından 1851 artikulu peeling gel üzünüzü təmizləmək üçün və kariyer qadınları kimi gözəl olmaq üçün üzünüz şişək kimi gözəl parlayacaq. Bu isə ilibis tərkibli gel transformerdir. Sizin cavanlıq rəmziniz olacaq. Bundan istifadə etdikdə çox gözəl olarsınız. Üzünüz bir damlədə qırışı olmayacaq. Bu isə bütün kosmetikanızı yumaq üçün, üzünüzü gözəlləşdirmək üçün hidrofil yağdır. Artikul 1844-dür. Bunlardan istifadə etdikdə isə saçınız gözünüzə tökülməsin. Abadonu 11575. Bu hədiyələrimizin qiyməti 62 manat 99 qəpiyə. Amma siz onu cəmi 3 qəpiyə alasınız. Ona görə də dəyərli fabrik şirkətində qeydiyyatdan keçəsiniz. Özünüzə lazım olan bütün məhsulları, ev ləvazimatlarını, kosmetikanı, uşaqlarınız üçün kosmetikanı, yəni gigiyenik vasitələri hamısını fabrikdən alın, fabrikin indirimlərindən istifadə edin, özünüz üçün aldığınıza görə də şirkət sizə hədiyələr versin. Amma bu da son deyil, çünki bundan sonra siz ola bilər ki, fabrikdə qalıb ya alıcı oldunuz, ya satıcı oldunuz, ya da ki, siz fabrik şirkətinin biznes qadını oldunuz və ya biznes adamı oldunuz, ona görə də fabrikə gəlin. Mən sizə təklif edirəm ki, gəlin bizim komandamıza qoşulun və fabrikdə özünüzə möhtəşəm bir biznes qurun bizim kimi. Hamınıza uğurlar arzulayıram.